Ermənistan Azərbaycana qarşı təcavüzünə etiraz olaraq dünyanın müxtəlif yerlərində ayağa qalxan soydaşlarımız sivil aksiyaları davam etdirirlər. Bu dəfə soydaşlarımız Kanada, Gürcüstan və Türkiyədə aksiyalar keçirib erməni zülmünə qarşı etiraz səslərini ucaldıblar. Qonşu Gürcüstanda Azərbaycanların kompakt yaşadıkları Marneli rayonunda işğala son şuardı dinç aksiya keçirilib. Borçalı İrəli İctimai Birliği və Gürcüstanın Azərbaycanlı Hüquqşünaslar Asosiasiyasının birgə təşkil etdiyi aksiyada iştirakçılar Ermənistanın Azərbaycana qarşı işğalı və hərbi təxribatlarına etiraz ifadə ediblər. Bildirilib ki, Azərbaycana qarşı Tovuz rayonu istiqamətində törədilən silahlı qarşı durma bölgədə sülhə ciddi təhdiddir. Aksiyada Qarabağ Azərbaycandır kimi şuarlar səsləndirilib. Aksiya zamanı Gürcüstan ərazilərinin işğal altında saxlanılması da pislənilib. Qarabağ Azərbaycandır! Qarabağ Azərbaycandır! Kanadanın Vankuver şəhərində Tovuz rayonu istiqamətində baş verən erməni təxribatına etiraz əlaməti olaraq nümayiş keçirilib. Vankuver Art Gallery meydanına toplaşan azərbaycanlılar və burada yaşayan türklər Azərbaycan və Türkiyə bayraqlarını dalğalandıraraq dövlətimizə dəstək olduqlarını nümayiş etdiriblər. Aksiya Kanadanın qanunları çərçivəsində icazəli şəkildə keçirilməsinə baxmayaraq nümayişçilər son anda burada da ermənilərin təxribatı ilə üzləşib. Erməni quldurları meydana gələrək aksiyaya mane olmağa cəhd göstəriblər. Vankuverin azərbaycanlı icması erməni təxribatı ilə bağlı Kanada dövlətinə müraciət edib və aksiyanın keçirildiyi yerdə polislərin sayı daha da artırılıb. Qeyd edək ki, aksiya insidentsiz başa çatıb. İstanbulda Bakırköy Azadlıq Meydanında isə Azərbaycana dəstək, şəhidlərimizi anma və Ermənistanı qınama adlı aksiya keçirilib. 15-dən çox qeyri-hökumət təşkilatının iştirakı ilə baş tutan aksiyada Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın Tovuz rayonu istiqamətində hücumları qınanıb. Əllərində Azərbaycan və Türkiyə bayrağı olan aksiya iştirakçıları Xocalıya ədalət, Qarabağa azadlıq, Qarabağ Azərbaycanındır, Qarabağ türkdür şüarları səsləndirib. Qeyd olunub ki, dünyanın pandemiya ilə mübarizə apardığı bir zamanda Ermənistanın Tovuz rayonuna hücumları nəticəsində general-mayor Polat Həşimov daxil olmaqla 12 hərbiçi və bir mülki şəxs şəhid olub. Bununla da Ermənistan atəşkəsi pozub və bu, bütün dünyadakı türklərin hiddətinə səbəb olub. Dünyanın müxtəlif ölkələrində keçirilən dinç, qanuni aksiyalar insanların Ermənistan tərəfindən həyata keçirilən terrorizm və zorakılıq siyasətinə, təcavüzkar hərəkətlərinə dözmədiyini bir daha sübut edir. Ancaq erməni diasporu bu aksiyalara təxribat törətməklə mane olmaq istəyir. İnsanlıq və müharibə əleyhinə cinayətlər törədən Ermənistanı pisləyirik və qınayırıq deyə aksiya iştirakçıları bildirib. Aynur Eytbar qızı, ATV Xəbər.